Porsche şirkəti hibridli ən son Cayenne modellərinin final sınaqlarını necə keçirməsi barədə görüntülər yayımlayıb. Testlər real istismar şərtlərinə daha da uyğunlaşdırılıb və Johannesburg ətrafında eləcə də dağ yollarını gerçəkləşdirilib. Yol sınaq proqramını ictimai yollarda, yağışlı hava şəraitində, həmçinin aşağı və yüksək temperaturlarda avtomobillərin testi daxildir. Final mərhələsi elə Cənubi Afrikada yekunlaşacaq. Offroadlar tozlu yerlərdən, şəhərin içindən, bərbad yollardan, hətta dəniz səviyyəsindən 3000 metr yüksəklikdə yerləşən dağ yollarından keçməli olacaq. Lego'nun sertifikatlı mütəxəssisi Avstraliyalı Ryan Brickman Macnot Toyota Camry avtomobilinin ən son nümayəndəsini Lego kubları ilə yığıb. Modelin ümumi çəkisi 2 ton təşkil edib. Onun hazırlanmasına isə 2 aydan da çox vaxt sərf olunub. Lego Camry 500 min detaldan ibarətdir. Onun bütün lazım olan loqotipləri və emblemləri, həmçinin işlək faraları, arxa fənərləri və dönmə işıqları var. Maşının yığılması 900 saat vaxt aparıb ki, bu da əsl Toyota Camry modelinin istehsalına sərf olunan vaxtdan 40 dəfə çoxdur. Tam ölçülü Lego Camry Macnotun Brickman Evi Sam qalereyasında aprelin sonlarından sərgilənəcək. Sosial şəbəkələrdə Bosniyadan olan sürücünün qarlı yolda necə drift etdiyini göstərən video peyd olub. Böyük ehtimalla maşın kuryer ya da poçt xidmətinə aiddir. Yük avtomobili döngələri sürüşərək özü də sürətlə ötüb keçir. Maşın Bosniya və Hersegovinanın Çelis şəhərinə qədər belə vəziyyətdə şütüyüb.